Füzuli rayonunun aşağı Seyid Əhmədli kəndində məzarlıq olduğu ehtimal olunan ərazinin minalardan təmizlənməsinə başlanılıb. Mina təmizləmə əməliyyatı ANAMA tərəfindən icra olunub. Birinci Qarabağ müharibəsi zamanı itkin düşmüş insanların məzarlığının olduğu ehtimal olunan ərazi 4 hektar sahəni əhatə edir. Ərazidə 10 gün ərzində 60'a yaxın tank əleyhinə mina aşkar olunub. Bildiyimiz kimi alınan məlumata görə bu ərazidə kütləvi məzar, birinci Qarabağ müharibəsi zamanı itkin düşmüş insanların kütləvi məzarlığı var. Və biz ANAMA tərəfindən bizə verilmiş tapşırıq əsasında biz bu ərazilərdə təmizləmə işlərinə başlamışıq. İlkin olaraq 4 hektar ərazi nəzərdə tutulub. Yəni gəlmiş məlumat vermiş insanların göstərdiyi ərazidə 4 hektar ilkin olaraq ərazi təmizlənəcək. Bu ərazidən də demək olar ki bir 10-15% ərazi təmizlənib, ancaq bildiyimiz kimi bu ərazidə düşmən ehtimal edib ki insanlar gəlib öz yaxınlarını, əzlərini, qəbirlərini axtaracaqlar və bu əraziləri kütləvi şəkildə minalayıblar. Həm məzarlıq ehtimal olunan ərazini, həm onun ətrafını. Əsasən də tank əleyhinə minalarını minalayıblar. Bugünə qədər 10 gün ərzində əməliyyatların getdiyi 10 gün ərzində bu ərazidə 59 ədəd artıq tank əleyhinə mina aşkar olunub. Bu da ona dəlalət edir ki gələcəkdə bu ərazilərdə çoxlu sayda minalar çıxacaq. ANAMA-nın əməkdaşı Müşfiq Namazov qeyd edib ki, Ermənistan ordusu ərazidə minaları çox sıx şəkildə bastırıb. Minalar gözlə görünməyən düşməndir. Şamxavadı Gözəlov, Yılgiz Abdurrahmanov, Dünya TV.